Hər vaxtınız xeyir dəyərli tamaşaçılar, siyasi reaksiya verilişinin növbəti yayın buraxılışını izləyirsiniz. Bildiyiniz kimi 5 iyul tarixində, yəni həftənin cümə günü İranda növbədən kənar prezident seçkilərinin ikinci turu keçiriləcək. Məsud Pezeşkiyanla Səid Cəlili bildiyiniz kimi iki namizəd qalıb hazırda, dünən debatlarda keçirilib. 5 iyul tarixində kimin prezident seçiləcəyi artıq məlum olacaq. İrandakı prezident seçkiləri, hazırki ölkə daxilindəki vəziyyət bu istiqamətdə müzakirəmiz olacaq. İrəliyən dəqiqələrdə bizimlə birbaşa Skype vasitəsilə bağlantıda Araz Ataxandı qonağımız, Güney Azərbaycan Cumhuriyyət Partiyasının sədri. Araz bəy, xoş gördük sizi. Hoş gördük Sayın Arzu Bey, sizi və sizin kimyanista dəyərli reaksiya izləyicilərini salamlayıram. Sağ olun, təvəkkür. Təşəkkür edirik. Araz Bey, başlayaq elə İrandakı qeyd etdiyim seçkilər 5 iyul tarixində gözləntiləriniz nədir? Bu seçkilərə toxunmadan öncə, ilk öncə gələk bu İranda bir seçim sistemini doğru düzgün başa düşər. Mən neçə gündür həm Azərbaycan, həm Türkiyə, həm bölgə televizyonlarını izləyəndə elə bir algı alırdım ki, sanki İranda gerçəkdən məsələ Azərbaycan kimi, Türkiyə kimi bir seçim sistemidir. Amma bu doğru deyil. İranda hər kimin seçilmə haqqı yoxdur. İranda bir iki filtering sistemindən danışılır. Rejimin fəqət öz yaxınları o filteringlərə girir və onlardan çıxır. Bu günlər isə mən ya siz ya hər hansı bir İran vətəndaşı deyək. Hər alanda uzman olsun, professor olsun, iqtisadiyyatda, əmniyyətdə, istəsə Cumhurbaşqanı ola, icazə verməzsə Cumhurbaşqanı ola. Yəni, qoymaz o filteringdən geçsə. Geçsə də ikinci filteringdə gələn rejimin planları əsasında və onun istədiyi kimin sürücülü reklam eləyəsiz və ya dövlət proqramı yapasınız. Bunu da fərz eləyək, bunları da keçdi tərəf, gəldi, ya belə rejimi də qəbul elədi, Xamenei də yaxın oldu, ifarı da çıxdı, kandid da oldu ki, yəni də Cumhurbaşqanı olandan sonra heç bir etkisi ya funksiyonu yoxdur Cumhurbaşqanının İranda. Çünki bütün güclər Xamenei'nin əlində toplanıb, bütün ixtiyarat onun əlində, qırmızı çizgilər onun əlində, hətta belə Cumhurbaşqanı nazirlərini belə Xamenei atır. Yəni, istəsə izahat ala öz nazirindən, ala bilməyən bir cumhurbaşqanından danışır. Onun üçün İranda bir seçim, fəqət sadəcə seçilmə yox, seçim, bir tərəfli bir seçim var. Və o da bildiyiniz keçən həftə neçə kandidlə, bir kökə sözlü Azərbaycanlı kandidlə və digərləri də İranın usulcuya dedirilməsi, yəni Xamenei yaxın qruplarının neçədən kandidlər ortaya atılır ki, o da çox az iştirakı ilə, yəni millətin sadəcə 40% keçən həftə iştirak elədi, 60% bu rejimə yox dedi. O 40%-ın özü də belə çox şübhəli bir rəqəmdir. Çünki İranı bilirsiniz, dünyada amarı və istatikləri dəyişdirməkdə birinci yerdə gəlir. Məsələ, bir gün özü deyim, mənim 3 milyon fəqirim var, amma baxanda görürsünüz, 10 milyonu keçir çasıb sıladan. Bir çox şeydə bu tür əl atar istatiklərə. 40% ki, deyil, mənim iştirakçısım vardır, bu üçün şübhəlidir. Amma bunu da qəbul eləsək, bu 40% də qəbul eləsək, gənə də bir 10% rejimin öz ideolojik həvadarları var, 10% məsələyə məcbur gələnlər var. Geçən həftə mən deməliyim ki, bütün İranda müəllimlərə, dövlət qarmətlərinə, ixtariyə gəlmişdir, gələcək seçimlərdə iştirak edəyəsiniz, sandıqların başına gedəsiniz. Bir çoxu məcburi getdilər, o rəy atdılar. Amma bununla rağmen yenə də 40% rejim öz dediyinə görə adam toplayır. Yəni, yenə də əksəriyyəti çağlaya bilmədilər. Bizim gözümüzdə rejim yenə də məcburiyyətini itirdi. Amma ikimizi doğruda, indi yenə də kandidatları bu sırada insanlarımızın üstündə mühəndislik eləyib. Bir tərəfdə Güya Türkü qov, bir tərəfdə Güya Farsı qov və cümə günü də millət yenə planlı qovuna çıxmağa dəvət edir. Araz bəy, bildiyiniz kimi İranda baş verən siyasi proseslər heç şübhəsiz ki, Azərbaycan ictimaiyyətinin də diqqət mərkəzindədir. Deyək ki, Pezeşkiyan prezident seçildi. İrəliyən mərhələdə, bundan sonraki dönəmdə Azərbaycanla münasibətlər, eyni zamanda İrandakı xalqlarla bağlı müəyyən
islahatlar gözləmək realdır, nə dərəcədə realdır sizcə? Gerçekten bunları böyle bir hayalla getirmez, bence hayalperestlikdir. Çünkü İran'ın bir kalan siyaset değiller, yani büyük siyaset. Bunlar Cumhurbaşkanı'nın ihtiyaratında değil. Cumhurbaşkanı sadece devletin dilini biraz yumuşatabilir, biraz devletin o eşite gören biçimini biraz daha o diğerler yumuşatmaktan ilave biraz da eleyebilir. Mesela oyuna getirer veya keskin dil kullanır. O fakat bir vitrindir. Onun için Azerbaycan'la bağlı olan siyasetleri, bunların başka fikir otaklarında çizdiği, böyük siyasetlerde Cumhurbaşkanı değişse de hiç değişmiyor. Bunların rehabilitelerinde Türkiye'yle de bağlı oturdu, Azerbaycan'la da bağlı oturdu. Çünkü dediğim için bütün gücler Hamneyi ve Beyt rehberliğinde toplanır. Siyasetler de orada çizilir. Ve Şurayı Emniyeti Milli, Cumhurbaşkanı, Kubrigan, Mertiz, hamısı gene de ahırda gelir Hamneyi'nin elinin altından geçir. Onlar hamısı bir nimayişi, fonksiyon, güya İran'a Cumhurbaşkanı var. Azerbaycan'la da bağlı münasebetleri. Bizim İran hiç zaman Azerbaycan'a konuşu kimi bakmıyor. İran her zaman Azerbaycan'ı bir tehdit kimi görür ve bugün de görür ve sabah da görecek. Çünkü 30 milyon özün içinde Güney Azerbaycan'ın vahşet edilir. Onun sabahlarsa onun istiklalından vahşet edilir. Bugün ona göre de bu münasebetler cahil bir birası, cahil bir boşluğu, sabahlarsa Perişkiyanın gelmesi, ya böyle Azerbaycan namizat olması, ne ki xeyir eləməyəcək, biraz da biraz bizim sənutlara çok zərər eləyəcəkdir. Biz buyuruyoruz ki, bu adam heç bir iş görə bilməyəcək, əlindən heç bir iş gəlməyəcək. Bize de illərdir mübarizə etdi, bir de bakın bizim bir İran sisteminin içinde Azerbaycanlılar belə əzirlər Azerbaycanlılar, belə dilin yok sayırlar Azerbaycanlılar, koymurlar bu ırkçı sistemine kapatacaklar. İndən başlayıblar deyirlər. Mesela Kerime Devleti yaradanlar var ya, Başka türlü petrollar. Hani değiliz bizlere, biz Cənubi Azerbaycan. Hani değiliz İran'da bir tane Azerbaycanlı Cumhurbaşkanı olabilmez. Hani değiliz Azerbaycanlı hakları iyiydi. Hani değiliz siz Azerbaycanlı olduğunuzu diyemezsiniz. Ama etinde bakanda bizim çok güzel o oyunu oynayıp ve bizler de onu da aldık. Bu bir sinemelen nişanesi. Bu taba işe gelenden sonra da gene de aynı sistem devam edecek. Fakat bu bir oyun olduğunu bize gösterdi. Yani biz bunu bir gerçekten eğer ben mesela Arap Atakan ya bir tane meclis alımız gelip kandil olardı, kabağa giderdi, Azerbaycan'ın milli menfaatleri esasında kabağa giderdi. Yani böyle hamur yığışı alalım, bunun arkası da bir Azerbaycan'dır, bizdendir. Ama bu Perişkiyan 16 bin milletvekilidir. 16 yılın içinde rejimin içinde işte uşaklarının rejimin içinde büyüyen birisidir. Sizce rejim terbiye etilerde özünü yetiştirdiği bir adamı ele belasına gelip bu seçicilere. Yani sizce bu rejimin özünü seçtiği adamla gelip o zemini yaratıcı bir lasına ihanet ediyor. Biz de hem tarafımızda. Yok, bunlar fakat bizim Azerbaycan Milli Harekatı'na, Azerbaycan Devleti'ne karşı kurulmuş bir oyundur. Sabah da göreceğiz bunun zararları ve en çok biz Cənubi Azerbaycanlıları olacak. Bakınız geçmişte İran'da mesela Reisi kimin veya Ahmet kimin bir adam olanda biz rahat bir Cənubi Azerbaycan faalları dünyaya çıkardık dedik. Bakın bu rejim bizi erdir. Bu da mahiyyatı da çəkilmir, değil. Ama ruhani kimin ya Pezeşkiyan kimin şəxsiyyətlər ki, özlərini silahlar, yani reformçu deyirlər İran içinde. Bunlar, hani dirin ağır anlasın elbette. Bunlara bakanda her zaman burada iş başına gəliblər. Avrupa'nın İran'ın kullanması daha yatkın oldu, bizlere əzməsi daha geniş şekilde hayata geçirilib. Bizim səsimiz daha fazla gəlib. Onlar ki, Güney kimi İran'ın batı devletlerine bahsediyorum. İran'ın tamamiyet erisin, korumaya çalışırlar. Daha bu sefer hayhuyun üstümüze gelirler, milletlerin hakkı daha çok erzirler. Oyun budur. Bizim de derdimiz budur ki, kardeşim bu vitrinde olan şahslara inanmayın. Burada bir seçim yoktu, burada bir seçilme sistemi yoktu ve bizi sadece anlatmaya çalışırlar. Elbette bunu da diyeyim, birçok vatandaşımız, birçok Azerbaycanlı böyle inanır ki, en azından hepsinden pislerin arasında bizim seçmemiz nerede yaptı olur. Biz olarak hiç sözümüz yok. Bir de vaziyet İran'da çok çok gergin. Çok çok ağırdı. Millet çok ağır çetini. Eğer birinin birbirine umudu var ki, Perişkiyanın onun hayatı değişecek. Ona hiç bir sözümüz değil. Bilsiz diyen ben. Çünkü o vatandaş hakkını kullanır. Ama onlar ki, milli hərəkatımızın içinde yani çalışırlar Perişkiyanın arkasında gelince meşruiyet verirler.
Tabii ki onları da Azərbaycan Milli Hərəkatı çok çətin bir duruma salırlar onlar. Onlar bizi daha çok yorurlar. Daha bütün mübarizəmizi neçə il arxaya atırlar. Onlara da tabii ki bu seçimler tutulandan sonra bu perişkan əsr mahiyyəti çıxandan sonra onlarla da bir danışmamız gerekir. Olan Güneylilər, bu siyasi aktivistler öz çıxışlarında qeyd edirlər ki, bəziləri bizim studiyada da bildiriblər ki, seçkiləri boykot etməyə çağırırlar əhalini. Sizcə sandığa gedilməlidir mi, yoxsa dedikləri qaydada boykota sizin mövqeyiniz necədir? Arzu Bey, bilirsiniz, sandığa gedib getməməsi hər insanın bir şəxsi seçeneğidir. Onu mən bir nəfər zona gelmemişim, getir getmə. Ama biz siyasi təşkilat olarak, siyasi aktivist olarak, çünkü milletten biz bir adım qabaqda durmalıyıq, bir millete yol göstermeliyiz. Diğer ki, millet yolu budur, hatası budur. Tabii ki, bizim de öz beyanatımızda, çıkışımızda dedik bu seçkilere katılmak hatalıdır, yanlışdır. Çünkü İran devleti hem hazır statusa baxanda, həm də dünən tarixə baxanda bir işğalçı gücdür bizim torpaqlarımızda. Mən işğalçı bir gücün niyə gedim oyununa daxil olum, niyə onun zəmrinə daxil olum, bunun tərəfindən hələ bir ayrı bir bəhsədə daxil olum ki, deyirlər ki, qardaşım, mübarizənin metodu gələ elə rejimin meydanından başlasın. Amma bunlar ki, bunu deyirlər, rejimin mahiyyətini bilmirlər. Bizim 40 ildir nə cür mübarizə apardığımızı bilmirlər. Ona görə biz həmişə çağırırıq ki, rejimin meydanından, pas opozisiyonun meydanından uzaq durun. Bu meydanda da bize bir şey ele getirmemişiz, getirmeyeceğiz. İllerde biz bunu görmüşüz. Benim yanımda da Hatemi, İran Cumhurbaşkanı'nın dövründe, geçmiş İran Cumhurbaşkanı, en yumuşak kuvvetiydi da Hatemi. Bizim en büyük ziyalarımızı Cüneyd'e hamısı katlam edildi. 400 zehtabları öldürdüler. Bir çoxlarını sürgüne gönderdiler. Bizim dememiz budur ki, rejimin içinde hər hansı bir cins gəlir, yumuşak görünür ya sert görünür. Orasında işimiz yoktur. Bunu deyirik ki, o mahiyyəti taşıyır. İlimle bizim işimiz yoktur, əməlinle işimiz var. Ki, sabahlar gene de güzelme, geçtiğinde bizi asacak. Bizi əziyet edecek, bizi daha baskıya uğratacak. Bu dəqiqə biz işgəndi, mən Türkçəm. Ama zindanlarımız doldu Azərbaycanlılarla. Mən bir işgənə inanım ya Azərbaycanlılara inanım. Ki, ana diller için de zindanlardılar. Kime inanım burada? Tabii ki ben burada öz milletime inanacağım. Tabii ki ben burada 44 gün ben ezene inanmayacağım. Ve milletimiz de hemşe bunu sağlıyor. Boykot demek menzumuz bu diyor ki hakkın yoktur dedi sen eleme. Ama yol göster. Yolu budur, hatalıdır, bu yolu geçmiyor. Bizim devletimizi yıkıplar, bizim vətənimizi işgal ediblər. 1936'da resmen bizim ana vətənimiz, milli devletimizi yıkıplar. Bu bir siyasi işgal devletidir. Eğer de bunu deyip biz bunu ehtisasla demiyoruz. Biz bunu siyasi statusla deyip. Bugün nesil laha məhkəmədə bunun bari siyasi var. Biz bunu kolaylıya təqib edilir. Təəssüflə maddi imkanlarını əl verir. Ama bu bir tane siyasi statusdur. Eğer sen işgalçının sistemindən mübarizəni doğru görürsən isə mübarizə ona bir millete biz zorla diyemem. Ama biz hatalı görürüz, biz yanlış görürüz. İran'ın rejimine daxil olmağı da naməşru bir gücün oyununa daxil olmak için değerlendirilir. Bəli, Cümhuriyyət Partiyası olaraq, həm də elə bir Güneyli olaraq, təbii ki, bu və ya digər formada ölkə daxilindəki insanlarla əlaqələriniz mövcuddur. İçəridən nə deyirlər və hazırki vəziyyətlə bağlı fikirlər, düşüncələri nədir? Ən son bu seçimlərlə bağlı. İçeride tabii ki müzarət etdilər, yani İran istihbaratı bizim milli hərəkatı bölməyə bir çox planlar qoydu, bir çox oyunlar qoydu. Söylemler atır, danışıklar atır, milli hərəkatın içinde ixtilaf sağlar. Mesela bir tane söylem sağlıklar ki, xaricdəkilər daxildəkilərə dəxalət eləməsinlər. Daxildəkilər xaricdəkilərə dəxalət eləməsinlər. Belə bir söylemler gedir. Biz bir tərəfdən çalışırız ki, öz ittihadımızı saxlayaq hərəkatımız içində, şəkkələnməyək. Bir tərəfdən də çalışırıq ki, milləti qane eləyək. Şimdi niyə deyirik yox? Əlbəttə, bunu deyim. Təbii 3 ildən sonra, 3 il bundan öncə tamamen rejimin o yerlerde ki, bir balaca da oyalırdı. Onlar da elden verdi. O da Məhsə Əmini ki, son etirazlar oldu. O qala da yıxıldı. Rejimin o qalası da yıxılıbdır. Millet de bunu gördü. Millet görür ki, millet sandığa davet edildi. Onun 30 faizi, 20 faizi sandık başına geldi. Ama bir kesimimiz var, çok zayıf kesimimiz var. Ellerinden bir işte gelmiyor. Deyirler, belli ki, mesela gelse daha yaxşı olar, ya o gelse daha yaxşı olar. Yani pis ne pis tarif arasında birini seçtik. Belli ki, biraz bizim
Nəfəsimiz açılıb, biz onlarla çalışırıq, onlara qane eləyə. Amma üstünlük psixoloji 60-70% yox deyir. Və burada da biz çalışırıq ki, 30% kəndiyilə onları ən azından öz tərəfimizdə taxtayalım. Millətimizin vəziyyəti çox ağırdır. Bahalıq, fəhda, ondan sonra bütün fəlakətlər, ictimai sosial fəlakətlər, nə desəz, hamısı bizim Azərbaycanda görünür. Azərbaycanı ən kasıb, ən bədbəxt vəziyyətə saxlayırlar. Bəziləri çünki bəlli kəmbəsələr, mən biraz dəstək versəm, o da mənim bu havamı saxlayır. Bir umuddur. Amma biz siyasi olaraq, biz siyasi bakanda görürük ki, bunlar hamısı bir oyundur və millətimiz də çox küçük indi 18 ildir, İran millətinə danışaq, 18 ildir bütün siyasətlərinə dirənir, bütün çağrılarına cavab yox verir. Heç bir oyuna daxil olmur. Bu çox önəmlidir. Bunu da görməsək, bu müxaliflərin hərəkətlərini görməsək, İranı analiz eləmək, İranın Cumhurbaşqanı analiz eləmək də doğru deyil. Başqa deyilərini de analiz etmək doğru. Əsli damar bu 60-70% Azərbaycan istiqlalçı damardır. Bütün Azərbaycançı damardır. O 30% də deyil, dediğimizdən biz rejimin o dediği deyil 30% 40%. Biz təxmini ondan da azdır. Yəni bizim təxminimiz 70-80% Azərbaycan ana damarı istiqlal istəyir. Bu dəqiqə. Bu dəqiqə referandum qoysalar Azərbaycan İranın ayrılana. Adam kimi bir insani bir referandum qoysalar ayrılana. İndi bunlar özləri də bunu bilirlər və Pezeşkiyanlıq bu istiqamətdə, yəni hərəkatımızın istəkləri bu fikri əsasında ortaya çıxmışdır biz görürük. Yəni elə belə də qoymuyor. Pezeşkiyan biz sigorta rejimi, sigorta kartlarından idi ki, hər zaman oynamazdı. Əgər bir gün bunu oynayır, bu bunu göstərir ki, rejim çox sürük bir vəziyyətdə, çox mat bir vəziyyətdə. Ben Arzu Bey, son reisinin ölümünü dikkat edildiniz de. İran dünyanın puan paylaştı. Ben de böyle gücüm, böyle bir saçım, böyle dağıtacağım. Bir tane öz prezidentinin eşini tapmaktan adı değil. Böyle bir devletten bahsediyor. Fakat sadece harta pul gelirdi. Çünkü biz vatandaşlara çağırdık. Çünkü biz memuru el yalan insanlara çağırdık. İran'ın yardan çoku bir neyse öz rejimin içinden diyelim. Yardan çoku öz içinden de tökülür. Bunu son 3 ayda İran mərkəzi seçimlərində gördük. Elə şəhərlər var idi ki, rejimin qalası idilər. Orada rejim 8%, 9% iştirak sağlayırdı. Yəni bu rejimin öz içindən də tökülür. Hər millət deyil, rejim öz içindən də tökülməsi vardı. Yəni bir lax vəziyyətlərdir. Fəqət biraz bizim özümüzün güvənimiz, biraz bizim özümüzə inanımız artmalıdır ki, bu rejimi yıxa bilər. Yoxsa rejim indi mən deyə bilirəm bir saman üstündə qurulan bir binadır. Yəni kafe dost zamanları biz əlimizlə ayırdıq və bina tamamen başına çıxdı. Azərbaycandan da çox salı izləyicilərimiz var. Araz Bey, son olaraq nə müraciət edirsiniz güneydəki soydaşlarımıza? Buyurun. Çox sağ olun Arzu Bey. İlk öncə sizdən də təşəkkür edirəm. Bu dəvəti verdiniz ki, vətəndaşlarımızla da bu fürsətimiz ola danışaq. Əsil millətimiz, güneydə olan vətəndaşlarımız, soydaşlarımız çox ağır bir vəziyyətdə yaşayır. Bilirəm. Çox çətin bir durumdur. Hamımız iqtisadi, siyasi, ictimai baskıların altındayız. Bəzən hətta sabahımızın nə yiyəcəyimizi, sabahımızın nə olacağını bilmirik. Bilirəm ki, bir hamımız bir az da olsa bir nəfəs yeri axtarırıq. Biraz çəkməsi başımızdan, biraz ən azından qaldısından nəfəs ala bilər. Amma bu çarə deyil. Çarə budur ki, bir dəfəlik biz bu məsələni həll edək. Biz nə qədər bu rejimin oyunlarına məşruiyyət versək, daxil olsaq, biz heç zaman əldə edəmeyəcəyik. Biz 4 ildə biz bunu təcrübə elədik. Opozisyon içində heç zaman əldə edəmeyəcəyik. Çünki bizim ideolojiyə olan ideolojiləri fərqlidir. Görürsünüz ki, opozisyon da nə zaman rejim çətinliyə düşürsə, onun dadına bizi əzmədən. Onun üçün orada da bir umut yeri yoxdur. Umut bizim özümüzdür. Öz gücümüzə inanmalıyıq. Milli hükumətdə nə üçün bir-birimizi kələtləndir, nə üçün bir-birimizin qolu deşdir. Milli hakimiyyətimiz bu gün də başara bilir. Əmin olun, bu günlər isə 70 il qabaqdan daha çox rahatdır. Millətlərin haqları alınan bir dünyada yaşayırıq. Onun üçün kafi de özümüzə güvənək, öz güvənimizi əldən verməyək. Və bu rejimdən qorxmayaq, rejimin oyunlarına düşməyək. Çoxlu söylənlər atılır ortaya, nə xalis daxil dibine iş olmasa, Paris içeri işe daxil dıxalet edemez, içeri eşiğe daxil dıxalet edemez. Bunlar hamısı boş-boş sözlerdir. Bunlar ihtilaltın yaratığı sözlerdir ki, bizleri parçalasın. Parçalanmalara gelmeyecek.
Hər kim özü bilər, sahib başına gedə və getməz, o öz seçənədir. Amma bizə görə İran rejiminin ki, illərdir bizi edam edir, illərdir Azərbaycanın bütün torpaqlarını quraqlığa çevirib, göllərimizi qurudub, xanımlarımızın şanı şöhrətini yerlərdə sürüdüb, uşaqlarımızı bədbəxt edib, cavanlarımızı namid, molotov küçələrdə avara edib. Belə bir rejimə məşruiyyət vermək yanlışdır, xətadır. Yenə də bu yanlış elisə 4 ildən sonra, 5 ildən sonra yenə də aynı söhbətləri məcbur eləyəcəm. Biz bir dəfəli bu hərtən səratan hastalığının kökündən çıxıb atmalı, kökündən çıxarıb atmalıyıq. Çünki müsəkkinlər ya təşkil vericilər sadəcə bizə bir neçə gün təşkil verəcək. Ondan sonra yenə də bədənimizi bütün Azərbaycanı alacaq. Və Azərbaycan da bir nərsə məhv olacaq. Torpağı qalıb, nə daxil qalıb, nə mədənləri qalıb. Hər şey talibli aparıb. Yəni, axır günləri Azərbaycanın. Oyandıq mı, bir iş görə bildik mi, biz əbədi olaraq tutulacaq. Yox, tutulanmadıq. Ömür boyu Azərbaycan milləti olaraq da geləcək bu işgalçı sistemimizin. Ondan sonra bir-birimizə güvənək, bir-birimizə inanaq və bir-birimizə saygı qoyaraq Azərbaycan milli dövlətçiliyi əsasında bir-birimizə qol-qola gələk və irəliyək. Ondan sonra heç bir çıxışımız yox. Bizim xoşbəxtlik azarlarımız Təbrizdədir, Türkiyəndə deyil. Buyurun sən. Sağ olun, dəyərli tamaşaçılar. Bizimlə birbaşa Skype vasitəsilə bağlantıda Güney Azərbaycan Cümhuriyyət Partiyasının sədri Araz Ataxan idi, Niderlanddan bizə bağlanmışdı. Araz bəy, bir daha təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun, Araz bəy, sağ olun. Təşəkkür edirəm bu fürsət verdiyiniz üçün. Dəyərli tamaşaçılar, bu saat olan efirimiz sona çatır. Sonda yayımızı bəyənərək paylaşmağı və kanalımıza abunə deyilsinizsə abunə olmalı. Unutmayın, növbəti görüşlərə dək. Sağ olun, salamat qalın.